Azərbaycan dövləti hər zaman Azərbaycan vətəndaşının yanındadır. Ona görə şəxsən mənim üçün həm birinci mərhələdə o sərtləşdirilmiş məhdudlaşdırıcı tədbirlər tətbiq olunanda və bugün ki biz məcbur olub növbəti dəfə bu addımlara getdik, şəxsən mənim üçün seçim yox idi. İlk növbədə insanların həyatı, onların sağlamlığı, iqtisadi problemlər arxa planda olmalıdır. Ancaq dövlət tərəfindən atılmış addımlar əgər kütləvi sürətdə ictimaiyyət tərəfindən dəstəklənməsə, bunun xeyri olmayacaq. Dəstək isə nədən ibarətdir? Sadəcə olaraq, üç sadə qaydanı gözləmək və buna əməl etmək və məsuliyyət göstərmək, nizam-intizam göstərmək.